Bəqərə surəsinin 37-ci ayəsidir ki, Allah Subhanahu və Taala bu ayədə Adəm əleyhissalamın bağışlanmasından danışır. Adəm əleyhissalamın yenidən o ilahi neymət süfrəsinə qayıdışından danışır. Buyurur ki, fətələqqə Adəmu min Rəbbihi kəlimat. Adəm öz Rəbbindən kəlmələr aldı. Allah Adəm öz Rəbbindən, yəni Allahdan kəlmələr aldı. Fətəbə əli. O kəlmələrin vasitəsilə Allah Adəmi əff elədi, ona tövbə elədi.